Mahkemelerle bağlı çok ciddi problemler var. Çok ciddi problemler var. Bugün dostlar, demek bundan evvelki verilişten qabağ bir nefer şikayetçi gelip tanımıram. Dediler ki, bəs, daha doğrusu şikayetçi dedi ki, Şəki rayonundandır, Bakıda müvəqqəti yaşayır, yaşlı bir insandı. Deyir ki, Aqil müəllim, məni sizin yanınıza göndərdilər ki, Aqil müəllimə müraciət edin, sizə yol göstərəcək. Dedim, efirə çıxmaq istəyirsən, dedi, yox. Qardaşım icazə vermir. Bu şəxs içəri şəhərdə demək, əlində nəsə şirniyyat satırmış. Şəki şirniyyatı. Orada kimdənsə deyir ki, oranın işlerinden biri 6 manat değerinde nisiye benden şirniyat götürdü ve pulum vermedi. Ben gelip pulumu isteyende mənə söğüş söydü, məni vurdu, yaşlı bir adamdım. Deyir 10 gündür, 10 gündür bu yollardayım. Polise müraciət eləmişəm, kime deyir, kime deyirəm baxmır. Mən baxdım, dedim aksakal, yəni söhbət 6 manatdan mı gedir? 10 gündür işləmirsən, düşübsən yollarda, günə yenə 10 manat, 15 manat pul kazanırsan da, yəni bu 6 manata görə niyə bu qədər özünü zora salırsan? Deyir, mən Allahımı tanıyan adamam, cibimdə Quran gəzdirirəm, Peyğəmbəri tanıyıram, imamı tanıyıram. Deyirəm, bəs o sənin tanıdıqlarına az mı olub daş atan? Az mı olub ləkə atan? Qardaş, tapışır Allaha, çıx get, işi ilə, gücü ilə məşğul ol. Sən, kimsə sənə 6 manat pul borcludur, düşürsən, yaxşı, sən efirə çıxmırsan, mən sənin hüququyu necə müdafiə edirəm? Get, ağsaqqal, o söhbəti də unut. Yəqin ki, bağlılığı var, 6 manatdan ötürü özünə bu qədər zor eləmə. Başa düşürəm, söhbət 6 manatdan getmir. Mən, bəzi insanlar var ki, onun üçün 6 milyon dəyərindədir, çünki onun haqqı tapdalanır. Amma haqqın tapdalanıb, haqqını müdafiə etməkdən ötürü kimə müraciət edəcəksən? Adam baxdı, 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 dedi Aqil müəllim, mən çox insanlara müraciət eləmişdim, sağ olun. Və hətta deyir ki, bəs mən o həddə çatmışam ki, ona görə özümə nə bilim, qəsd edim, neyneyim, kiməsə zərər yetirim, deyirəm, amma bala sən get, bir ağlı başlı işlərlə məşğul ol, əgər sən 6 manatın üzərində həyatı niyə məhv edirsən? Adam əsəbləşib. Ve 10 gündür bu 6 manat bunun beynindən çıxmır. Yine deyirəm, ola bilər onun için dəyəri 6 milyondur. Ve hatta təklif elədim. Dedim, sənə zərər dəyibsə o 6 manatdır, nə bilim 10 manatdır, onu mən verim. Ama sən yazıqsan, get işi ilə, gücü ilə məşğul ol. İnsanlar belə-belə hövsələdən çıxır. Kim çıxarır? Ədalətsizlik, məhkəmələr, hakimlər. Düz deyə, hamıya şamil deyil. Ədalətli qanunlar var ki, icra edən hakimlər var. Amma həmişə mən bunu deyirəm, bir daha da təkrar edirəm. Bu pandemiya dövründə insanlar qapanmış evlərinə ancaq sosial şəbəkələr üzərindən kim öldü, kim ürəyi partladı, kim hakimlər öləndə az qalırdı ki, millət əlinə o Lordi'də bir deyim var ya, deyir öləndə əlimə həna qoyacam. Az qalırdı ki, millət həna qoysun əlinə, saçına ki, sevinirlər ki, hakim ölüb. Amma əslində hakimin ölümü sivil dövlətlərdə ədalətin ölümüdür. Bir ədalət carçısı öldü. Necə deyir, alim öldü, aləm öldü. İndi sivil dövlətlərdə bir hakimin vəfatı o dövlətin qanunları üçün bir faciədir. Amma bizdə sevinirlər. İndi bilmirəm, haqlı sevinirlər, haqlı sevinmirlər dostlar. Yəni özünüzü gözləyin, ədalətsiz məhkəmələrdən, bu şərlərdən uzaq olun, bir-birinizi müdafiə edin. Baxın əziz dostlar, həmişə bundan əvvəl niyə banklar at oynadır bugün? Dostlar, indi əsas mövzumuz seçkilərlə bağlıdır. Danışacağıq, indi söhbət edirik. Baxın, niyə banklar at oynadır? Bundan əvvəl də banklar belə insanları məhv edirdilərmi? Gözünüzün qabağında 3-4 gün bundan qabaq, bir həftə bundan qabaq Kapital Bankda 10-15 lal şəxsə kredit dələduzları, kredit düzəldiblər. Biz bunu ictimailəşdirmişik. Onu da deyim ki, mən təşəkkür edirəm buradan hüquq mühafizə orqanlarına, Daxili İşlər Nazirliyinə. Sizə tam səmimi deyirəm. Ümumiyyətlə, bu mövzu ilə bağlı onlara mən zəng vurub müraciət eləməmişəm. Efirdən baxıblar, görüblər ki, belə bir CT var, şəbəkə var və
Daxili İşlər Nazirliyi cinayət işi açıb onlara. 15 nəfər, hələ bunun davamı da gəlir. Lalkar, təsəvvür edin ki, insan danışa bilmir, 150 manat dövlət buna pensiya verir. O pensiya göz dikən banklar da var. İndi şübhəsiz ola bilsin, bəlkə də Kapital Bankda bu dələduz qruplarla bağlı əlaqəsi olan kimsə var, yox, onu deyə bilmərəm. Amma deyək ki, şəxsən mən Aqil Alışov, vallahi gedib 1000 manat kredi götürə bilmərəm. 10 dənə nömrə istəyəcəklər, qonşunun nömrəsini ver, nə bilim, qonşuda dükanın nömrəsini ver, üç qohumun telefon nömrəsini ver, o qədər sənədlər istəyirlər. Amma lal karı alladı, pasportunu al, görüntü ilə yığ banka sənə kredit versin. Və ən dəhşətlisi budur ki, lal karların bir neçəsi Beynəlxalq Bankdan kredit pensiyasını alır. Və necə olur ona Kapital Bank bir anın içində kredit verir, Kapital Bank. Bax, belə bir şeylər də var. Nə edelim dostlar, niyə banklar at oynadır? Bax, bundan əvvəl Azərbaycan kişisinin ən gözəl bir sözü vardır. Söz vermək, söz verir də, yəni insan deyir ki, mən söz verirəm. Əgər kimsə kiminsə yanında, malda, mülkdə, pulda, digər sözlərdə, yəni verdiyi sözü tutmayanda o kişi cəmiyyət tərəfindən, xalq, kütlə, insan, kənd, el, oba tərəfindən linç olunurdu. Ona görə də hər kəs verdiyi sözü namusu bilirdi deyə bu söz vermişəm, bunu eləyəcəm. Və başladılar, Azərbaycan insanını saldılar məncəniyə, problemə, borca və başladı ata at. Bir var kiməsə deyirsən ki, mənə borc ver, bir aya qaytarıram. Baxın, 10 il bundan qabaq necə idi, indi necə idi. Məsələn, indi kimə deyirsən ki, mənə bir ən yaxın adamına deyirsən ki, mənə bir 1000 manat borc ver, deyir, sən gərək bunu mənə dünən deyərdin, elə dünən axşam filan kəs istədi, verdim. Və yaxud da ki, işçilərin maaşını verdim, bitdi. Yəni, insanlar bir-birindən qaçır və insanlar bir-birindən qaçdıqsa üst tutur banklara. Elə bilər ki, banklarda qanun var, qayda var. Xeyr, banklar insanları müflisləşdirməklə məşğuldur. Banklardan yalnız az bir miqdarda insanlar gəlir, götürür. Baxın, insanın o mənəvi dəyərləri zədələyirlər. Bilmirəm, indi burada mən tamaşaçılar danışıram, çox xarşıram. Tamaşaçılar da mənim sözümü ya təsdiq eləsinlər, ya da ki, inkar eləsinlər də. Yəni, bu auditoriya bilir ki, sənəl sözünün dəyəri nədir, kişi sözünün dəyəri nədir, ağ bilsək sözünün dəyəri nədir. Baxın, birinci o dəyərləri məhvilədilər. Sonra insanları yönləndirdilər banklara. Gedin, girin borca. Bugün Azərbaycan əhalisinin böyük əksəriyyəti borc içindədir, borc. Düzdür, yəni ola bilər kimsə durub mənə deyər ki, dünyanı idarə edən Amerikadır, Amerikanda borcu var, trilyon, yəni dünyada ən çox borcu olan Amerikadır, trilyon, nə bilim, trilyatlarla borcu var. Mən söhbət Azərbaycan sözünün, Azərbaycan insanının mənəvi dəyərlərinin gözdən salınıb banklara tərəf yönəldilməsindən söhbət gedib. Əziz tamaşaçılar, dəyərli izləyicilər, bilmirəm, izah edə bilirəm, yoxsa izah edə bilmirəm.